lan ki onun 3.4 təşribə hadisə müharibənin hələ sonrakıları həmişə gəlirdi də hər cəncələyə qədər. Düzdür, bizə elə müharibə olmasa da sülh var idi, ancaq çəkilərimiz də var idi. Hətta bir əsgər görəndə həmkəcis biri idi onu 3 yaşı var idi. Hı -hı. Salam Azərbaycan əsgəri. Hələ onun nə yaşı var idi ki? İndi qızı də elədi. Onun saçlarını darısa götürsə bir dəfə bibisinə deyir ki, mən bayraq ə, ə, bayraq şəklində saçlar beylə saçver bayrağın rəhlərində mənim saçım bayraq kimiydi. Anasının qızı, atasının balası. Hara gedirdi deyirdi Azərbaycan əskəri salım. Hər də bir paqmoduna əskər görürdü. Bir də uşaq vaxtında ona sual verdilər ki, sən böyüyəndə kim olacaqsan? deyir əskər olacağam. Nə bilə. Əskər oldu. Əlbəttə əsgər oldu. Əlbəttə qəhrətlərdə yaşadı, ha. ucaldı, məqamına yüksəldi və bizi də həqiqətən onunla qaldırdı. Çox qürurlyıyam ondan, əslində fəxr edirəm bütün şəhidlərimizlə fəxr edirəm. Yerin altında daha daha qiymətli bizim canımız, siyardımız, yerin üstündə necə yerin altında bahalı və qiymətli də qızıldır. Çünki onlar qızıldan da qiymətli balalarımızdır, bizim gənclərimizdir. Onlar bizə İnşallah ki Qarabağ azad. Tam da azad olar. Bütün bir gələcəyə, bütün bir torpaq belər bizim balaca gənclərimizdə. Onları qoruya, özləri də öz gələcək nəsillərinə çatdıralar bunu. Mən də bir şəhidimiz kimi deyirəm ki, daha var da olmasın. Göylərim üzəri açılmasın buludlar heç vaxt dolanmasın. Uşaqlarımız həyat qurağan yaşasın, alınmış torpaqlarda. Həm bizim əbədləşdirsin, həm bizim şəhidlərimizin adlarını almış torpaqlarda həm də onları qocu saxlasınlar ki biz də bu da necə olurlar buraları daşın dişlə dırnaqla da bir dərin qanları bahasına qan aldı bahasına ana oğlunu qala deynlərini hər şeyi unuddular vətənlər vətən sağ olsun dedilər biz də deyirik vətən sağ olsun amma bu torpağa bir də kanat əkilməsin amin biz də sizin qarşınızda bəjəmanlıq qarşın. olsun çox sağ olunuz olsun başlanması həmişə şey dediksa bizimlə oğlanımız onun var və olacaq. Sizin kimi ana-anaların qarşısında başımız əyilməli idi gerçəkdə. Çünki o oğullar olmasaydı bu gün o portaqallar da azad olmasdı. Orta illik işğala qurban kimi oğullar səni qoydu. Oğulları ucdadır. Ruhları şad olsun. Amin. Allah razı olsun. Sizin.